Milli toxumalarda yeni janr olan portret xalçalarının inkişafında Lətif Kərimovun xüsusilə də Kamil Əliyevin xüsusi əməyi var. Bu növ xalçalar son 10 ildə müstəqil inkişaf yolunu keçərək ən azı foto qədər täqdimlənir. Portretdə işlənən rənglər bir-biri ilə ahəng təşkil edir. Portret xalçanın toxunması üçün ilk olaraq üzərində əks olunan obraz müəyyənləşdirilir. Obrazın xalça üzərində canlı əksinə nail olmaq üçün həmin o dazın xüsusiyyətləri öyrənilir. Burada vacib məqamlardan biri isə xalçada fakletə uyğun naqışların toxunmasıdır. Amma təbii ki, bu ornamentlər xalçanın ümumi kompozisiyasına təsir gətirməməlidir. Fotomu kompozisiya ölçüsünə, ümumi kompozisiyan ölçüsünə uyğunlaşdırmaq, həmin ölçülər müəyyən etmək lazımdır. Sonra dediyim kimi naxışlar onun ətrafındakı xalça naxışlarına məna verir. Xalça naxışları tam kompozisiyanı müəyyən etdikdən sonra tutalım ki, elma adamıdır və onu dostları, yoldaşları yubileyini təbrik etmək istəyir. Bu zaman hər hansı bir atribut istilirlər ki, bu portretdə onun elm sahəsində çalışdığını təmsil edəcək bir element naxış olsun. Rəssam partnirlə xalçaların kompozisiyasına hazırlayan zaman ilk olaraq texniki rəsm hazırlanır. Şəkil ilmləri verilir. Toxucular həmin texniki rəsmdən istifadə edərək xalçanı toxuyurlar. Rəsmdə olan rənglər də olduğu kimi ilmlərlə xalçanı təcəssümədir. Azərbaycan xalçaçılığının ümumi kompozisiyasında daha çox qızılı Və, ə, qızılı rənglər və nebat elementlərindən istifadə olunur. Tarix xalçalarda işlənən oqbazın xüsusiyyətləri təkcə onun simasında deyil, xalçanın digər hissələrində də əksini tapmalıdır. Xalça üzərində kompozisiyanı tamamlayan naqış və elementlər birləşdirilir. Bu xalçalar müəllifdən geniş fantaziya tələb edir. Eyni zamanda uzun vaxt və zəhmət nəticəsində yaranır. Sədaqət Süleymanova və Atqam Pənahoğlu liderləsidir.